Azərbaycan Respublikası Mədəniyyət Nazirinin birinci müavini, Mədəniyyət Nazirinin səlahiyyətlərini icra edən Anar Kərimov, Ermənistanın Azərbaycanın milli mədəni sərvətlərinə qarşı törətdiyi terror aktları ilə bağlı Real TV-yə açıqlama verib. İlk növbədə onu bildirmək istərdim ki, mən təqdimatımda da bildirdiyim kimi biz Mədəniyyət Naziri olaraq belə bir layihəyə başlamışıq. Biz işğal olunmuş ərazilərdən, azad edilmiş ərazilərdən, işğaldan azad edilmiş ərazilərdə o mədəni müəssisələrimizi, abidələrimizin bərpası prosesinə, yəni ki biz bunları bərpa edəcəyik, belə bir mesaj vermişik həm cəmiyyətimizə, həm beynəlxalq səviyyədə. Bununla da yanaşı bu Ermənistan tərəfindən başlanan təcavüzdən bəri artıq beynəlxalq təşkilatlara, o cümlədən UNESCO, ISESCO, BMT-nin sivilizasiyalar arası alyans təşkilatına da mütəmadi olaraq bizim məktublarımız göndərilir və orada bütün Ermənistan tərəfindən hərbi cinayətlər, bizim mədəni tarixi abidələrimizin dağıdılması haqqında mütəmadi məlumatlar verilir və buna hüquqi qiymətin verilməsi tələb olunur. Eyni zamanda mədəniyyət nazirlərinə, dünyanın bütün mədəniyyət nazirlərinə belə bir məktub göndərilib. Bu yaxınlarda orada da Ermənistan tərəfindən başlanan təcavüz, bizim tarixi mədəni abidələrimizin dağıdılması faktları diqqətə çatdırılıb mənim həmkarlarıma, mədəniyyət nazirlərinə və eyni zamanda bu məsələ burada bu hərəkətlərin pislənilməsi, bunun hüquqi qiymət verilməsi, bunun hərbi cinayət olması haqqında məlumatlar orada verilib, əks olunub. Bir də anam, indi Bərdənin vurulması məsələ xəbəri ki gəldi, 14 nəfər həlak olub. Mədəniyyət Nazirliyi tərəfindən nazirliyin balansında olan, nazirliyə tabi olan tutaq ki müəssisələrin ziyan çəkməsi ilə bağlı hər hansı bir monitorinq keçiriləcəkmi qısa müddətdə? Mütləq biz bunu edəcəyik və bundan savayı bildirmək istərdim ki, artıq 27 sentyabrdan başlayan təcavüzə görə bizim regional mədəniyyət idarəliyinə artıq tapşırıq verilib ki, onlar mütəmadi olaraq monitorinq aparsınlar cəbhə boyu rayonlarda və hər hansı bir dəymiş zərər və onun maddi dəyəri qiymətləndirilib, bizə mütəmadi olaraq çatdırılır və eyni zamanda da bu son o terror aktı, Bərdədə törədilmiş terror aktı ilə bağlı və o hücumla bağlı da biz tapşırıq verəcəyik bizim regional mədəniyyət idarəsinə ki, tam araşdırılsın və bizə müfəssəl məlumat versin ki, hansı tarixi mədəni müəssisələrə və abidələrə ziyan dəyib. Bu ziyan haqqında məlumat veriləcək.